Naiman məxəlləsi yetişib bölgəmiz. Bir yerdə Utkırı Kəmlə 55 yaşlarından təbrikliyimiz. Birinci gəldə turmuş ortaqları Nabaxı Rafan nomlərdən. Qoləvəsi oğulları Şunqara Kəm, Olmasa Kəm, Kelirləri Nabirlər nomlərdən. Bir gəldə qonçan xələmiz. İşləyimiz. Assalomu alaykum, hurmatli xonimlar va janoblar, hurmatli qadrdonlar, qadrdonlar barchangizga xayrli oqshom barchangizga bo'lishda javobgar faizli xonadonda ko'rib turgan biz baqovo yetta musammas bordimiz albatta va hurmat va ehtirom bilan davramizga bugungi kechamizning haqiqiy sababchisi bo'lgan O'tkir akamni davra markaziga chorlab qo'yadi bitta guldur asnosi bilan bu yerga ko'zmachoqlar bermasin onam
الله منك كز بجعلة دولاني يز أسميز منا كملم ميكو يشن بغلة يوغط لدي أوريات مجانسز حقد إزدر دل الدعوات قيدم كلا قشاق يوغا بروشا أوغل يشن بغلة وبدو يشن أوريات مجانسز Nadra, pana chyba, nadra, pana chyba, tego jest tak, kiedy nadra, pana?
Yeah.
Bir yerine gidebiliriz. Bu bahçeyi yıkayan mehmolatı akşam 20 hayırlı olsun diyemez. Rahmet bahçeye.